hər vaxtınız xeyir olsun. Xəzərə baxırsınız və bilirsiniz ki, söhbət musiqidən gedir. Və qonağımız çox istedadlı insandır. Biz verilişi başqa cür başlaya bilməzdik. O özü ilə bərabər drive gətirdi, enerji gətirdi, gözəl musiqi gətirdi. Həm showman, prodüser, bəstəkar, nəğməkar şair, aparıcı və çox gözəl bir insan. Murad Arif bugün bizim studiyamızın sazlı sözlü, söhbətli, musiqili qonağıdır. Murad, əzizim, xoş gəlmişsən. Çox təşəkkürlər, Leyla, dəvət etdiyin üçün. Bütün Xəzər ailəsi sən və bu görüşü real edən mənim musiqiçi dostlarıma dərin təşəkkürümü bildirəm. Onlarsız bu görüş alınmayacaqdır və bir sirrin üstünü açım. Bu mənim ilk addımımdır ki, mən öz musiqi heyətimlə bərabər hər hansı bir verilişdə qonağam və deyim, Leylanın verilişindən sonra məhz belə də olacaq. Yalnız belə olacaq. Yəni, bugündən Murad Arifi artıq verilişlərdə bəndlə, canlı ifa ilə görəcəksiniz. Bəli, öz ansamblım, öz repertuarım və canlı ifa. Murad, nəyə görə burada ilk etməyə qərara gəldin? Yəni, əlamətdar başlanğıc istəyirdim də. Əlamətdar bir aparıcının, əlamətdar bir kanalda, əlamətdar bir verişi olmalıdır. Mən, bax, bu cavabı almaq istəyirdim, ona görə də bu sualı sənə verdim. Amma tam səmimiyyətindən dedim. Təşəkkür edirəm, əziz dostum. Çox sağ ol. Mənim üçün çox xoşdur əslində ki, biz 2005-ci ildən etibarən
davam edən... Biz hələ ondan oxuyurduq. Biz ondan, bəli, bax, elə o məqama gətirəcəm sözümü ki, 2005-ci ildə biz ilk dəfə başladıq fəaliyyətə ictimai televiziyada və bir neçə ilklər oldu ki, şəxsən mənim də kariyeramda, fəaliyyətimdə məhz Muradla bağlıdır. Çox qiymətli xatirələrimdir mənim. Eurovision mahnı müsabiqəsini ilk dəfə Azərbaycan dilində, Azərbaycan televiziyasında biz şərh etmişik. Biz yaxşı, tənqid olunduq, tərif olunduq, fərq etmiş. Çox da yaxşı. Bəli, indi düşünürəm ki, hər şey düz etmişdik əslində. Məli Gərkilə, bizim həyatımızı da cızdı əslində o işlər. Bizi əslində hər zaman maraqlandıran işin özü olubdur. Biz saxta popülərlik arxasına qaçmamışıq. Nə sən, nə də mən. Ola bilsin ki, popülər olmuşuq. Ola bilsin ki, tanınmışıq. Ola bilsin ki, bizim simamızı, özümüzü, səsimizi, səsinizi tanımağa başladılar. Önəmli olan odur ki, biz buna çalışmamışıq. Biz çalışmışıq, işi icra edək. İndiki gənclərə baxıram. Birinci prioritet nədir? Məşhur olmaq. Tanınmaq, məşhurluq, pul. Nəyinə? Bax, sual budur. Bizim heç düşünmədiyimiz şeyləri indiki gənclər düşünür. Tanınım, pul qazanım, pul qazanım, tanınım, tanınım, pul qazanım. Mənə gəlir ki, indiki zamanət çox asandı, amma bununla belə mən bugün Azərbaycan kanallarına baxıram, mən yeni Leyla Quliyevalar görə bilmirəm. Çox qəribə bir təzadlı bir situasiyada. Tanınmaq da asandı, popülarlıq da asandı, auditoriya yığmaq da asandı. Amma baxırsan ki, yenə nə varsa bizim nəsildə var. Amma çox istəyirik. Murad da istəyir, mən də istəyirəm ki, həm inkişaf olsun, həm yeni simalar gəlsin, rəqabət artsın, rəqabət olsa, öz aramızda rəqabət olub həmişə. Yalnız Eurovision'da biz onunla tərəf müqabilə olduq. Bütün digər hallarda biz fərqli verilişlər aparırdıq. Amma Murad və bizim hətta sözümüz çəp də gələ bilərdi. Və desəz, nəyin üstündə? Mən bilmirəm, Murad xatırlayırmı? Deməli, musiqi redaksiyasının toplaşdığı otaq, təsəvvür edin. Deyəcəyiz onu indi bir dəqiqə. 100% əlbəttə, niyə demir ki, və o otaqda hər kəs əlbəttə öz stolu, öz stulu, öz seyirməsi var idi. Otağın səliqəsi şəxsən mənim üçün çox vacib bir məsələdir, yəni bu çox titiz bir məsələdir. Murad gedəndə ötən gün pəncərənin kənarında məhəccərin üstündə kağız mı qoyub getmişdi, yəni nəsə bir tullantı mı qoyub getmişdi. Mən gəldim və düşündüm ki, bu yol verilməzdi. Murad gələndə ona bir belə sifət. Bir qadın səliqəsi, bir qadın. Burada heç kim sənin arxanca yığışdırmayacaq. Xahiş edirəm, gedəndə öz zibillərinə özün tulla. Və biz bunun üstündə Muradla sözləşdik. Yox, hələ sən nəsə redaktor edirdin. Mən başqa epizod yadıma gəl. Sən nəsə redaktor edirdin, mən sən həmişə kimi oxuyurdum nəsə. Mən nəsə oxuyurdum, sənə bir sakit ol da, haradasan sən? Mən axı yazı yazıq. O da sənin yadından çıxır. O da mənim yadımdan çıxır. Günlər var idi. Yəni, bütün bunlara baxmayaraq, bugün bulunduğun yerdən mən çox sevinirəm ki, oradasan. Bugün çox sevinirəm ki, biz Murad Arif deyəndə göz önünə yeri gələndə sərt sözünü deyə bilən bir insan gətiririk. Yeri gələndə bir mahnı yazar, dərhal hitə çevirər və onu təqdim etməyi bacarar. Onun haqqında formalaşan stereotipləri qırar. Lazım olar, bir 30 kilo çəki atar. Lazım olar, geri yığar. Yine lazımdır. Məsələn, yəni, epataj mı deyək, çılğınlıq mı deyək, enerji mi? Buna baxmayaraq, şəxsi həyatını və ailəsini çox qapalı saxlaya bilən, bu çox mənim üçün böyük bir göstəricidir, bilən bir insandır. Bacısını, bizim əziz həmkarımızı, Könül Arif qızını salamlayıram yeri gəlmişkən buradan. Həmişə elə gözəl təqdim edir ki, sosial şəbəkə səhifələrində. O mənim müəllimimdir çünki. Bax, bütün bunların fonunda... Mən həm valideynlərimin qatqısı var, həm də ki, bacılarım, həm Könül, həm Natavan. Onlar inanılmaz qatqıları var ki, mən hansı dünya görüşünə gəlmişəmsə, hansı savada gəlmişəmsə, onların döyə-döyə yumuşaq desək, daha doğrusu sərt desək, amma yumuşaq nəzərdə tutsa. Sərt desək də yumuşaq nəzərdə tutun, məcbur etdikləri ki, get dərsivi oxu, get ev tapışırıqını elə, bu nədir üç almışsan, bu nədir, nə bilim, üstün bulaşıqdır filan. Bu sərt tərbiyə metodunun nəticəsiyəm, yəni ki, onlara çox minnətdirəm, nə yaxşı ki, mənim həyatımda. Mən bir dəfə müsahibəmə demişəm ki, mən şansa inanmıram. Sonra özüm-özümü təqzib eləmək istədim. Həyatda şans var və həyatda şans yalnız və yalnız Tanrının bizim ömür yolumuza yazdığı insanlardır. Sənin doğulduğun ailə, atan, anan, bacın, qardaşın, həyat yoldaşın, dostun. Bax, bu baxımdan mən şanslı insanam. Bax, bu baxımdan mən köynəkdə doğulmuşam deyə bilərəm. Çünki təsəvvümə gətirə biləcəyim ən gözəl insanların övladıyam, ən gözəl bacıların qardaşıyam.
en güzel hanımın hayat yoldaşıyam. Ve mele gel ki en güzel balalar da var ha. En güzel balalar Allah hamısını saklasın. Amin. Bak bu benim aslında uğruna dünyaları aşırabileceğim mevzudur. Ve var olanlara şükür etmek, olmayanları düzeltmeye çalışmak da bu bir bacarıq da, bir istedaddır. Ve Murad'ın hakkında dediği o ne yaxşı ki en yaxşılar, en yaxşı valideynler falan bugün de mele gel en yaxşı platformalardan birindesin, sahnelerden birindesin. O da büyük olmasa da. Çok büyüdü benim için. Çok büyüdü benim için. Çünkü benim için bu bir ilk adımdı. Bu benim debütümdü. Murad, sevinirim ki növbəti ilkinde yine de ben varam. Ve bu beni hakikaten hem sevindirir, hem heyecanlandırır. Ve bugün... Ama zarafatsız hakikaten sen bize o impulsu verdin. Sen deyin ki, gel de. Ben deyim, Leyla çağırır. Getmeliydi. Demek artık geriye yol yoktu. Murad, sen bunu edeceksin. Bacaracaksın. Bacaracağım. Ben inanırdım ve ben beri baştan istedim. Teşekkür ederim bütün bizim heyetimize. Hem de bizim ses rejissorumuz Təbriz'e ki Təbriz de bu görüşün hayata geçmesi için elinden geleni əsirgəməli. Təbriz çok sağ ol. Təbriz'e ben ümumiyyətlə ürəyimin içində Təbriz'e ayrıca bir yer saxlamışam. Çünkü o mənim için bu hayatta çok önemli insanlardan biridir. Bugün Murad'ı müşahidə edecek insanları da istəyirəm təqdim edeyim sizə. Çünkü Murad özü demiş, debütdür ve bu debütdə, bu tarixdə imza atan əziz musiqiçilərimiz var. Dostlar, hazırsınız? Bir adlarını çəkək, bir deyən burada gedişatı pozma. Bas gitara Hüseyin Əliyev. Seyid Səmədov saksafondadır bugün, akustik gitara İmran Şıxmetov. Piyano arxasında Vüsal Həsənovu görürük. Elektro gitara Emin Bayramov, zərb alətlərində İlçin Mehdiyev, perkusiya Vəfadar Ramiz və back vokal Muradın yetirməsidir. Muradın ərsəyə çıxartdığı o parlaq səs imkanları olan gözəl bir istedadlı xanımdır. Leyla İzzətova, salamlayıram hamınızı və daha bir səs rejissorumuz var, Bəxtiyar Xələfov. Bu heyətlə indi görün Murad neyinəyəcək, nə oxuyacaq? Ah gelinlikte sen dünyanın gözeli sen, bugünüm sen, sabahım sen, bir ömürlüğüm. Ben tek seni sevirem, seveceğim, seninle yan öleneceğim, hayatta tek sirdaşımsan. Sabahım sen bir ömürlük hayat.
hayat yoldaşımsan. Hayat yoldaşına bundan güzel ne hediye olabilir? Mən heç bu mahnının ünvanı, xitabı kimdir deyə sual verməyəcəm, bəllidir. Oğlum, qızım, həyat yoldaşım, bəs digər ailə üzvləri? Elə bu mahnı da yeri gəlmişkən özümün ifaçılığa başlamağıma səbəb oldu. Bu mahnı yazılandan sonra bu qənaətə gəldim ki, mən bu mahnı heç bir sənət dostumuza həval edə bilmərəm. Çünki çox şəxsi hekayədir, çox şəxsi mövzudur. Məhz bu misraları özüm dilə gətirməliyəm. Və nəticədə bu mahnı yarandı və bu mahnı oxundu. Səbəbkarına təşəkkürümü bildirəm. Biz nə qədər təşəkkür eləyirik ki, belə gözəl mahnıların yaranmasına İlham Pərisi qismində çıxış eləyir. Murad, o mahnıları heç bir sənət dostumu vermədim, o mahnını deyə fikir səsləndirdin. Bax, elə bundan mən də bir çıxarış edərək soruşmaq istəyirəm. O vaxt Almalarınla var idi, Ayqız Oyan var idi və İstanbul, o mahnıları, İstanbul mahnısı var idi. Dördüncü mahnım Bal kimi idi, sonra şov nömrə bir. Sonra sevdiyini söylə, sonra təyyarələr və hamısı da tutdu ya. Yəni, həqiqətən, bax, indi adlarını çəkirsən, ifaçıya da uğur gətirdi, sənə bir müəllif kimi həm şöhrət gətirdi, indi maddi gəliri oldumu, olmadımı bu artıq sənin özünün məsələndir. Yox, bizim Azərbaycanda müğənnilər mahnı almaq mövzusunda hələ də səxavətli deyirlər. Yəni, insan bir dəfə geyinə biləcəyi əyəqqabıya böyük məbləq xərcləyər, amma 150 min dəfə oxuduğu mahniyə böyük məbləq xərcləmir. Bu, bütün Azərbaycan bəstəkarlarının gireyidir. Çünki səni yenə də sənin sözündən çıxış eləyirəm. Məni həmişə bu maraqlandırıb ki, ifaçın nəyə görə özünə bir band yaratmasın və ona sərmayə yatırtmasın və yaxud yaxşı mahniyə nəyə görə pul xərcləməsin ki? Bax, bu dəqiqə çox məşhur və çox sevilən mahnıların müəllifləri var. Hansıları ki, bu da evlərində piyanoları bəlkə də toz basar. Niyə qapılarını döyüb mahnıları almırsınız? Elə hər zaman hədiyə mi verməlidirsə? Həm də mən sizə başqa bir şey deyim. Azərbaycan sənətçilərin belə bir düşüncəsi var. Mən də ad çəkməyəcəm. Çünki ad çəksəm, mahiyyət etibarilə biabır olarlar. Onlar deyirlər ki, mən mahnıya pul verməliyəm. Mən bəstəkara pul verməliyəm. Bəstəkar sevinsin ki, mən onun mahnısını oxuyuram. Sevinsin, bu nə cahilcə düşüncədir. Yox, yox, o çörəyin üstündə nəsə bir şey yaxıb yeməlidir də bəstəkar. O yəni, nənəsində, bu o şöhrəti balon egosudur da, bilirsiniz də, balon egosudur, içi boş bir egodur. Kim nə düşünürsə düşünsün. Mən ən uğurlu mahnılarımın ifaçılığına dərin minnətdarlığımı bildirirəm, təşəkkür edirəm. Amma heç kimə borclu hesab eləmirəm özümü. İzah edə bilirəmmi fikrimi? Kifayət sağ edir. Olsunlar ki, oxuyublar. Onların səsləri ilə, ifaları ilə, promotionları ilə o mahnı qulaqlara və qəlblərə yol tapdı. Amma mənim borcum yoxdur. Mən onlara nəticədə uğurlu mahnı vermişəm. Üzümü ağ, alnımı açıq edən uğurlu mahnımı oxuyublar. Və kəş ki, bütün sənətçilər bir gün anlasa ki, nə qədər ki, bu İndi mən çıxıram, mən yeni nəsilə, mən öz fəaliyyətəm, okey. Nə qədər ki, bu qədər peşəkar bəstəkarımız var ölkədə, nə qədər ki, onlar hələ sağdılar, biz onları necəsə dəyərləndirməliyik. Absurda baxın, Şövkət Ələkbərova, nə bilim, Əlbaba Məmmədov, İslam Rızayev, Arif Babayev, Elmira Rəhimova, Zeynəb xanım, Flora xanım zamanında necə-necə əsərlər oxudular. Onlar öz dövrlərinin hitlərini, şləgərlərini təqdim elədilər. Siz, ay yeni nəsil ifaçılar, siz də eyni sistemlə davam edə bilərsiniz də. Yəni, sən Şövkət Ələkbərovanın mahnısını Şövkət Ələkbərovadan yaxşı oxuya bilərsənmi? Öz mahnı oxu da. Get qapısını döy, deyilən ki, Faiq müəllim, mənə bir dənə mahnı yazın. Yaxud, Ayyun xanım, mənə bir dənə mahnı yazın. Yaxud, Gövhər xanım, mənə bir mahnı, Sevda Məmmədli var. Aytən İsmi xanıva var. Çox bəstəkarlar var, doğru. Daha öncəki nəsil, Cavanşir Quliyev var. Mobil Vagif Babayev var. Var. Vagif Qərayzadə var. Eldar Mansurov var. Bəli. Heç bu sualı özlərinə vermisən? Yox, mən o işin içindəyəm. Mənə gəlib deyirdilər ki, onlar bunu bu qiymətə alın filan. Axırda bu şeylərdən bezmədim ki, daha heç kimə yazmıram. Və sən buna görə qərar verdin ki, heç kimə mahnı verməyəcəksin? Hə, çox yoxdur. Mən misal üçün bir neçə mahnım belə qəliz bir taliyə yaşadı. Sənə ehtiyacın var olsun. İki ildir müxtəlif müğənnilərə gedirdi. Bu şəhər ikimizə dar olsun. Ay, biri gözlətdi, biri üzr istəyirəm ifadəmə görə, para alverçiliyi elədi. Bir dedi, yox, mən mahnıya pul vermərəm, Muradik hədiyə versən oxuyaram. Dedim, niyə də? İşin iqtisadi tərəfindən çox yoruldum. Mən mahnı yazıb kiməsə göstərməkdən yoruldum. Mən mahnı yazıb düşünərəm, biraz ucuz olarmı, bəlkə hədiyə eləyəsən, kimi fikirlərdən yoruldum və anladım ki, nə mənası var.
Daha yazmıyorum daha. Faktiki olarak sen öz beynin, ürəyin, məhsulunu kiminsə məşhurluğu üçün xərcləyirdin. Sən yazırdın mahnını. O insan da o mahnını oxuyaraq məşhurluq tapırdı. Təbii ki elədir. Tələbatda qalırdı. Bugün mən anlayıram ki elədir. Çünki mən özüm bu dəqiqə müəyyən sərmayə xərcləyirəm və özüm üçün digər müəlliflərdən də mahnı istəyirəm. Mənim məsəl üçün repertuarımda çox gözəl nəğmələr var. Vaqif Qarazadə mahnısı var. Fəxr edirəm mən o işimdən. Çox fəxr edirəm. Gənc dostumuz, bizim həmkarımız, bizim nəslin müəlliflərindən Fərid Kərimlidən mahnılamışam. İsmail Əsadov eşidirsə məni. Bütün dostlarımıza müraciət edirəm. Nəyidir bu yəni? Niyə? Yəni ki, mən mahnılar gözləyirəm. Bəs Aygün xanımla mahnın var mı Səmədzadənin? Böyük arzularımdan biridir. Mən Aygün Səmədzadənin bu ölkədə bir nömrəli fanatlarından biriyəm, sən yaxşı bilirsən. Amma o nəğmələri Eyüb Yaqubovun ifasında eşidəndə, Aygün bəylərin ifasında eşidəndə mən başa düşürəm ki, Murad, sən elə çox oxumalısan. Bu kitablar səni gözləyir. Yox, amma Murad, hərənin öz musiqisi var, hərənin öz diapazonu var. Bir nəğmədə bir gün görüşə bilsək, xoşbəxt olaram. Aygün xanım, lütfən. Aygün xanım bizim hər ikimizin televiziyaya gəlişinə... O, həyəcanlandırdı məni. Bəli, bəli. O düşüncənin özü məni narahat edirdi. Belə bir şey oldum ki, ola bilərmi? Bu arzulardan biridir. Növbəti ifanı Aygün xanıma həsr edəcəyik, Aygün xanım Səmədzadəyə. Bilirəm ki, Murad da çox minnətdardır və bu minnətdarlığı hər zaman ifadə edir. Mən də sevimli müəllimimə, bizim sevimli bəstəkarımıza həmişə onu deyirəm və həm də Aygün xanım bir bəhsili oldu ki, mən Murad kimi gözəl bir dost, həmkar, həm fikir qazandım. Bugün rahat əyləşib söhbət eləyə biləcəm. Bəli, mən ona çox minnətdaram. Murad, bu növbəti indi ithaf bütün sevənlərinə və səni sevənlərəm. Gözlədim, ithaf edək. İthaf edək, amma bir sualım var. Bax, dedin ki, bu mahnıları öncə kimlərsə oxumalıydı, özümə ifaçısını gözləyirdi mahnı. Kimlər oxumalıydı? Yalnız səni gözlədimi, sən Dilara ilə oxudun bizim əzizimizlə. Yalnız səni gözlədim mahnısının çox maraqlı, qəribə bir taleyi var. Günlərin bir günü Moskva Gözyaşlarına İnanmır filminin sonuncu epizodu məni bir saniyə, 100 dəfə baxdığım kadr bir dəfə tamam başqa cür məni sarsıtdı. Orada sonunda fikir var, Vera Alentovan deyilən deyir ki, mən səni nə qədər deyir, gözlədim, deyir, o Batalov cavab verir ki, cəmi bir neçə gündə bir şey deyir, yox, mən səni nə qədər gözləmişdim. Bu fikir mənə bir impuls verdi, yalnız səni gözlədim musiqisi yarandı və sonra bu mahnını mən Flora xanımla bərabər oxumağı arzuladım. Flora xanım isə müalicə dönəmində idi, səsi ilə bağlı bir narahatçılıqları vardı, sıxıntıları var idi. Harca iki ilə yaxın bu məsələ gözlədim. Gözlədim, aha. Amma o qədər xoş sözlər demişdim mahnından bağlı. Sonra dedim, Tünzalədən oxuyaq. Tünzalədən oxuyaq. Tünzalə dedi ki, Murad, biz səndən ürəyimsən oxumuşuq da. Yəni, bu bizim şah əsərimizdir da. Yəni, hamının əzbər bildiyi mahnında. Elə bir mahnı olmalıdır ki, bu ürəyim səni vursun. Tünzalə o enerjini almadı bu nəğmədə. Dilara sağ olsun, o da bir rock keçmişi var, o bir rock obrazı var və mənə görə bu mahnı lirik olduğu qədər də çox enerjili musiqidir. Və Dilara ilə nəticədə uğurlu bir iş alındı. Və mənim bugün ən sevdiyim mahnılardan biridir. Sözün açığı mənim də çox sevdiyim mahnılardan biridir. İndi o adlardan sonra bugün mən neyəcəm? Leyla Quliyeva və Murad Arif. Yalnız səni gözlədim.
ellerime ilk defa toxunanda anladım. O elleri bırakmam bircə anda. Anladım, son nefesim olsa da tek senin dünyada sen güler. Ne geceler ne gündüzler arzumdan dönmedim. Ne yağışlar ne tufanlar beni üşütmedi. Ne sırahlar yalnızlıklar güzel gülmedi. Tek seni gözledim. Yalnız seni gözledim. Ne geceler ne gündüzler arzumdan dönmedim. Ne yağışlar ne tufanlar beni üşütmedi. Ne sırahlar yalnızlıklar güzel gülmedi. Tek seni gözledim. Ya seni gözledim. Ya seni. Yalnız seni. Yalnız seni. Yalnız seni. Ne tufanlar beni üşütmedi. Ne sınaklar, yalnızlıklar göze görünmedi. Tek seni gözledim. Yalnız seni gözledim. Leyla. Razı kaldın mı tərəf müqabilindən, Mahnıdan? Çox razı qaldım. İnanılmaz səsin və enerjin uydu bu nəğməyə. Təşəkkürümü bildirirəm. Mən təşəkkür edirəm. Çox sağ ol bu nəğmə üçün, bu səndən gələn bu enerji və mənə inandığın üçün çox sağ ol. Bu çox vacib məsələdir. İnam, özünə inam, özgüvən bu səhnə insanı üçün çox vacib olan məsələdir. Bəli. Özgüvən olmasaydı Murad Arif ifa etməyə başlamazdı. Bəli. Kim inandı səndən başqa sənə? Aləm. Anam, bacılarım. Axı, anan istəmirdi sən ifaçı olasan. Sonradan, yəni ki, artıq mediaya gələndən sonra, artıq aparıcı olandan sonra, artıq verilişlər təqdim edəndən sonra, artıq mahnılar yazandan sonra, nə bilir, hamısından da yaxşı oxursan, niyə oxumursan, çıx oxu. Razılıq verdi. Razılıq verdi. Amma bir razılıq almadım təbii ki, mən elə bir adamam ki, beynimi batda eləyirəm, amma... Hiss edirəm ki, rizası var. Amma evdə könül kimi bir peşəkar musiqiçi bacısı olan. Könül həm ifaçıdır, həm yəni səs tembri və Qarabağlı olaraq bir yəni məncə oxumamaq. Onun bir musiqi tərəfdən sənə dəstəyi olurmu, məsləhəti olurmu? Hökmən, mənim ən ilk mahnılarımın, demolarımın peşəkar konservator təhsili sözündür. Bir peşəkar senzora da ilk növbədə öz iradlarını da bildirir. Yəni də ailə qrupumuz var. WhatsApp-da bacılardan, mamadan, bacım uşaqlarından, mənim uşaqlarımdan yoldaşımdan ibarət. Yəni bir demo olan kimi dərhal ora atıram. Qulaq asırlar fikirlərini deyirlər. Yaxşı, beynəlxalq iqtisadi münasibətlər. Oy, oy, oy. Necə xatırlayırsın o illəri? Qara keçmiş. Heç mənə idi. Ora kimin təkidi ilə qəbul oldun? Ananın, rəhmətlik atanın, yoxsa belə alındı? Belə alındı. Sumqayıt uşağı böyüyür. 90-cı illərdir. İmkansızlıq, yəni bir kasıb ziyalı bir ailəsinin uşağı, həyatda bir ümid yeri, bir işıq pəncərəsi görünmür. Fikirləşirsən ki, təhsili belə götürməlisən ki, sənə maddi perspektivlər bəxşiləsin. Bizdəkilər də öz təbirlərlə, get biznesmen ol! Mənə o emosiyaları verdilər. Dedim, hə, nə yaxşı da, ən zəhləm getdim o cəbir həndəsən, hə, oturum əzbərliyərəm. Sizə xatır.
Ama sonra Bakıya geldim artık. Bakı Sumqayıt yolu, ilk radyolar, ilk verişler. Buradan İlahi Xamşıqlinskaya selamlarımı gönderdim. O telekanalda otururdum. O telekanalda veriş bitirdi ki dedim. O birisi telekanalda tamaşaçı kimi elime mikrofon götürürdüm. Müzakereler edirdim. Elariz Məmmədoğlu'nun klipi hakkında danışabilirsiniz mi? Götürürdüm. Hamıdan birinci götürdüm mikrofonu. Uzun uzun belagatlı cümlelerle danışırdım bu barədə. Bu şekilde artık öğrendim. Televiziya nədir? Kamera nədir? Nə bilim, Divicam nədir? Betacam nədir? Mikrofon nədir? Petleçika nədir? Bu şeyleri bildim. Ve getdin radyoyu. Ha, öyle ki, küçədən. Televiziya belə. Küçədən geldim, kapını döydüm. Dedim, İlahi xanım, salam, mən sefirdən tanıram. Yadınıza gəlirəm. Mən radyoda işləmək istəyirəm. Və özümlə bu qədər dəftər götürmüşdüm. Soruş gör, dəftər nədir? Nə dəftərlər? Dəftərlər mənim demək, illərlə evdə, hər həftən şənbə günü evdə. Düşünün, il 1998-99. İnternet falan evdə yoxdur təbii ki. Mən hər həftə weekly top 40 eləyirdim. Həftənin top 40 mahnısı. Nə bilim, Evanescence qrupu, nə bilim, Alanis Morissette, birinci yerdə Radiohead qrupu falan. Və özüm o dəftəri götürürdüm əlimə. Keçirdim sakit bir otağa. Və bir anda təsəvvür etdim ki, Tofiq Orucu və yaxud Doktor Ziya mənəm. Və mən necə təqdim eləyərəm bu mahnını? Onların təqdimatlarını beynimə yazmışdım. Və mən həyatımın zövqüydü də bu. Bütün gün oturub evdə MCM-ə baxırdım ki, Ricky Martin təzə qəpinədir. Mən də baxırdım MCM-ə. Xəstə idi və xəstə. Amma mahnıların sözlərini yazdım. Mən evdə dedilər ki, Murad, sənin iki yolun var. Ya müalicə, ya da ki, radio. Mən radionu seçdim. Ya normal deyil də, normal deyil. Bir insan təkbətək evdə, efirsiz, dinləyicisiz bir evdə. Hər vaxtınız xeyir olsun. Yeni hit parada başladıq. Bu həftəni Björk'la açırıq. Björk'un sonuncu albumundan Flan Track hit paradımızın 40-cı yerində. Köyün qapını açıdı. Bu yeni uşaq xəstədir. Yenə başladı. Amma sən demə bu xəstəlik sənin bütün bundan sonraki ömür yolunuymuş. Radyoda məni qarşılayanlar İlahi xanım Məhməd müəllim başda olmaqla ona da birinci zəng eləmək istədilər harasa ki, yəni patient gəlib. Potensial xəstədir də bu adam, yəni potensial. Ya bu normal deyir, nə dəftəri, nə hit parad, ay qardaş, sən hara gəlmisən? Deyirəm, mənim ən böyük arzum radyodur. Bir dənə mənə efiri açın, durun qıraqda. Deyirəm, mənə bir dayaq geri nöqtəsi göstərin, geri tərpədim. Və belə alındı. Əvvəl çay gətirirdim radioda, nə bilim, telefonlara cavab verirdim. Təbriklər və salamlar verişinə kimsə yazdı. Südabə xalanın 65 yaşı var. Mən yazdırdım, apardım, DJ-yə verirdim. Belə başladı. Pulsuz, maaşsız. Səhərdən axşama kimi. Düşün, 24 saat. Bəs təhsil? Təhsil də öz yerində gedirdi. Yəni, hamısını çatdırmağa çalışırdım. Bəs nəyə görə sən elə bir dəfəlik televiziya istəməsin? Yox, nə vaxt bugün vaxt səndir. Sonra belə alındı ki, səhər verişin aparıcısı hamiləlik məzuniyyətinə çıxır. Günorta verişin aparıcısı, nə bilim, maşını yolda vurur. Axşam verişin aparıcısı ərə gedir ya evlənir filan. Efir veriş saatları boş qalır. Murad, səhər verişin apararsam, mən. Günorta verişin apararsam, mən. O məşhur filmdəki kimi. Kanunlu kariyer ya. Bəli, səhər günorta axşam radio məndən ibarət idi. Və mən dünyanın ən xoşbəxt insanıydım. Bir fincan qəhvə və pul təlimin altında arzumu yaşayırdım. Nə vaxt maaş almağa başladın? Belə də, artıq yavaş-yavaş maaş gəlirdim. No, əsas ciddi gəlirim və bu işdə mənə artıq dəyəri gördüm. Aygün Səmədzadənin sayəsində gəldi. O da baxdı, radio dedi ki, bu uşaq xəstədir də. O da belə qərara gəldi. Gələm, mənə belə fanatlar lazımdır. Məni ictimaiyyə dəvət elədi. Orada da artıq tamam başqa bir kariyera yarandı həyatımda. Amma sən o vaxt artıq prodüser kimi fəaliyyətdə idin, səhv etməyəm sən? Beynimdə var idi prodüser. Hə, ilk Ayaz'la 2004-cü il ilk mahnılar, Ayyun xanımdan mahnı aldıq, digər bəstəkarlardan mahnı aldıq. İdeyalar həmişə məndə olubdu. Amma mən deyirəm də adım bilməmişəm. İndi nə qəşən özlərini ad qoyurlar ki, influencer, nə bilim, prodüser, elə yazırlar. Mən bilmirdim bunun adı nədir. Bircə onu bilirəm ki, mən bu işi bacararam, mən bu işə əmək sərf edirəm, vaxt sərf edirəm və mən bu işi edirəm. İndi bax, o prodüser sözünün həqiqi olmalı olduğu anlamda Murad etmək istəyərmi, istəməzmi? Çünki bu işi bilir və bunu mən birazdan soruşacağım, ifadən sonra.
Derken sen ben düşünürdüm ki yaxşı bu adam eğer radyonu bu kadar istəyirdisə, ama televiziya verilişlərinə katılırdı artık iştirakçı kimi. Neye göre bilavasitə dərhal televiziyaya gelmek istemedi? Axı televiziyanın yolunu artık bilirdin. Heç zaman maraqlı olmayıb mənə televiziyaya. Çünkü televiziyada görünmək lazım, səliqə lazım. Özüm məhz formada olmasan ki, mən də hər zaman artık çəkili bir insan olarak niyəsə o komplekslere özümü salmışdım. İndi çok rahatam. Ama o vaxtlar niyəsə fikirləşdim ki, mən İnanmıram ki, yani böyle bir sima kimsə maraqlı ola bilər ölkədə. Ona göre de televiziyanı niye seç beynimin kenarından da keçirmirdim. Yani bütün fikrim, emosiyam ve mesela radyo mənə daha maraqlıydı. Ve hala dilə fikirləşirəm ki, mesela radyo aparatçısı olmaq daha maraqlıdır. Bak, televiziyan. İndi Muradın belə dayanmadan danışmağı vərdişi var. Bak, o da radyodan gələn bir gözəl bir vərdişdir ki, Murada əslində çox kömək eləyir. Və bu dərhal hiss olunur. Həm də kamera qarşısında sərbəstlikdə radyo aparıcılarına daha çox olur. Var, bəli. Amma gəldin televiziyaya və gördün ki, burada biraz başqa qaydalardır. Bəli, burada formada olmaq lazımdır. Birinci növbədə. Amma bu yəni bir kompleksdir, lazımsız. Uşaq edim də bilmirdim, sonra bildim. İndi bilirəm. Və indi artıq sənin üçün o prioritet deyil. Çəki atmaq, çəki almaq, mən çəkiliyəm. Yalnız sağlıq məqsədilə mən hesab edirəm ki, artıq insan özünü qəbul etməlidir.
insan özüyle barışmalıdır. Bu yalnız çekimle bağlı değil. Ümumiyyətlə bu hayatta bizim problemimiz barışmamaqdır. Her zaman her şeyi isyan eden insanlar görürüm. Belki de belli bir zamanda mən deli olmuşam. Ama bazen barışmaq insana rahat gelir. Barışıb öz işinle məşğul olmaq. Ona göre mən bugünler hesab edirəm ki, kifayet kadar yaraşıqlı formada olan müğənnilərimiz var. Biri de böyle olsun. Sadəcə, yəni forma vacibdir mi, yoxsa daxilindəki vacibdir mi, yaratdığı musiqi mi vacibdir mi? İşıq. İşıq, bəli, o işıq, enerji və ki Muradda bunu görürük ki, artıq şərhə ehtiyac yoxdur. Həyat dolu olmaq, enerjili olmaq, vallahi baxırsan, görürsən, bir dənə ifaçıdır, sənət dostumuzdur. Formadadır, qəşəng də geyinir, mahnı da yaxşıdır, mahnı da böyle tərif. Dayanıb kötü kimi bir nöqtədə. Müqəvva kimi. Bütün enerjimi alır, başa düşürsən, enerji vermir mənə. Ama senin içinde enerji var, senin içinde ışık varsa yerde kalan şeyler hamısı önemli değil. Ayakkabının rengi, ne bileyim, saçın bugün necə daranıb vs. Ay Murad, indi bax, bütün bunları nəzərə alıb, prodüser kimi, sərmayə yatıran və sərmayə götürən, aha, gəlir götürən bir prodüser kimi fəaliyyətə başlamağa hazır ola bilərsənmi? Maddi məsələ, bazen çıxmaq şərtdən, hər cəhdən hazıram. Səs Azərbaycan müsabiqəsi mənə bunu göstərdi ki, sən istedadları necə fərqli-fərqli göstərə bilərsən, Leyla İzzətova Allah şahididir. Yəni bir insana həm Mozartın ariyasını oxudub, ertəsi dəfə, növbəti dəfə Tofiq Quliyevin qaytağısını oxutmaq və sonra yenə də fərqli bir tərzdə göstərmək. Bunu mən bacararam, amma mənə gəlir ki, bizdə bu böyük pullar istəyir. Yəni bizdə yox, ümumiyyətlə bu böyük pullar istəyir. Yəni sənin bazan olmalıdır, sənin məşq yerin olmalıdır, musiqiçilərin maaşı olmalıdır və s. və laxır. Bu dəqiqə mənim belə bir bazam yoxdur. Yalnız arzulardır. Çünki mən Leyla'nın səsinə qulaq asıram, mən İlqar Niftiyevə qulaq asıram, mən Mariyaya, Minayaya, dostlarıma qulaq asıram, Ələskərə qulaq asıram. Mən deyirəm, ay Allah, mən axı bu uşaqlarla o qədər gözəl işlər görmək istəyirəm. Uşaqlar demişkən, elə bax o uşaqlardan başladı əslində sənin səsdəki münsifliyin. Balacalarla başladı və çox sevinirəm ki, o yolda da biz səninlə bərabər keçdik. Uşaqlarla tam fərqlidir. O uşaqlara baxanda yəqin ki, evdəki uşaqlarını xatırlayaraq görəsən necə davranmaq lazımdır, görəsən necə danışmaq lazımdır, küsməsin, incimesin. Bu çox ağır idi. Çox ağır idi. Sən qabağında balaca bir insan görürsən, onun yer öz oğlumu, kızımı koyursan, sözleri ehtiyatla demək istəyirsən, kələ bir qeyri-adekvat valideyn münasibətlərindən danışaq. Çünki bu bir yarışıydı və biri digərdən yaxşı olur, biri digərdən üstün olur və hər valideyn üçün öz övladı dünyanın göbəyidir. Təsəvvür gətsən ki, və sən münsif olaraq məcbursan, kiməsə deyəsən ki, sənin balan istedadlıdır, amma onun balası sənin balandan daha güclüdür. Və o zaman başlayır. Sən özünü bəs bir valideyn kimi o valideynlərin yerinə qoya bilirdin mi? Ona görə də ağır idi. Evdəki uşaqların da musiqi istedadı var mı? Var, məşğul olurlar fortepiano ilə. İradə xanım sağ olsun və bir də genetika, ailə. Genetika çox vacib məsələdir. Həvəsləri var, nəsə if eləyirlər. Mikail artıq mahnılar yazır. Yazır. Yazır, hə? Bəs öz bəstələri var, öz bəstələrini if eləyir. Sən o mahnılardan istifadə edirsən mi? Hələ ki o dərəcədə deyil, amma mən qol qanad mövzusunda çox yaxşı nümunəyəm. Yəni ki, nə istəyirsiniz eləyin, mən yanınızda dayanıb sizə o patronları ötürəcəm. Aha, yəni sabah hansısa biri müğənni, ifaçı, bəstəkar, rəqqas olmaq istəsə? Təbii ki, heç bir etirazım ola bilməz, çünki mən işin məslək tərəfindəyəm həmişə, çalışmaq tərəfindəyəm. Kimlərinsə həyat yolu, ömür yolu biraz gəlizdir. Tutaq ki, sənətə bilavasitə işlə gəlməyibdir. Müəyyən dəstəklər, müəyyən çətinliklər, müəyyən lazımsız, lüzumsuz hisslərlə gəlibdir. Müəyyən adamlarla ünsiyyətdə olublar, xoş olmayan təcrübələr yaşayıblar. Mən axı o həyatı yaşamamışam. Mən həmişə çalışmışam. Qara fəhlə kimi işimin üzərində olmuşam və mən hesab edirəm ki, sənətin, yaradıcılığın, işin, musiqinin, ifaçılığın, aparıcılığın, aktyorluğun məslək tərəfini düşünəndə sənin üçün bu peşə gözəl gəlir. Ciddi atasan, yoxsa oynayırsınız onlarla, oyun oynayırsınız, əylənirsiniz deyib gülürsünüz? Yox, mən heç sərt deyiləm. O məsələlərə bizdə bütün bir çox Azərbaycan ailələrində olduğu kimi anaların yükidir, hə, sərt olmaq. Mən daha yumuşaqam. Bəlkə də bir sizinlə əlaqədardır. Çünki
belə alınır ki, onların dərsdən gələn vaxtı mən artıq səhnəyə çıxıram. Səhnə hazırlıqlarım olur. Və mən işdən gələndə onlar ancaq yuxulu şəkildə başlardan öpə bilirəm. Onlar yatılır 7-ci yuxularında. Və ertəsi gün mən günortaya kimi məcburam yatam. Onlar artıq geyinirlər, gedirlər məktəbə. Biraz rejim belədir ki, hələ bir səhnə üzərinə düşən hansısa bir şənbəni, hansısa bir cümə gününü, hələ bir sərt ata mı olacaqsın, bu biraz... Amma dərs də oxuyursan, deyəsən, onların arada. Dərs də oxuyursan, hə, yaman, şikayət eləmək olar. Əlbəttə. Formatımızı aşacaq, ha, indi. Aş. Bu nə qədər ev tapışırıqı verirlər bu uşaqlara? Valla biz də məktəbdə oxumuşuq, futbol da qovurduq, top da qovurduq həyətdə, çiçikdə oynayırdıq, yedi şişədə oynayırdıq, qaşdutda oynayırdıq, hələ bir həyatın bir anına da baxırdıq, retroya da baxırdıq, məktəbə də gedib, mənim uşağımı mən futbola apara bilmirəm. Çünki vaxtı yoxdur, ev tapışırıqları əlindən. Bu bir valideyn giləyidir. Muradın da bir haqqı var valideyn kimi öz etiraz səsini yüksəltməyə. Formatı dəyişdi ya. Etiraz səsi demişkən, bunu da soruşum, sonra keçək mahnıya. Axır vaxtlar həm də ictimai-siyasi mövzularda görürəm səni. Hər hansı bir hadisə baş verir, etiraz yanaşmaq olmur. Həm valideyn kimi, həm vətəndaş kimi nəyəsə münasibət bildirmək olursan, bu da problemləri də yaranır bəzən. Çünki təsəvvür gətir, hər hansı bir xəyali bir orqanı tənqid edirsənsə, sabah həmin o orqanla bağlı, onların əməkdaşlarla bağlı heç bir tədbirlərdə olmayacaqsın. O zaman deyirlər ki, Murad, dilini dinməz saxla, danışma da, bu oxu. Problemi dilə gətirmə Murad, gidən. Oxu da, Murad. Murad bu barə Murad, danışır oxu. Və problem yaranır. Murad, oxu. Oxusun. Adlarını mən həmişə fikir vermişəm ki,
məişət də, deyək ki, lap ara sözlər deyək və yaxud uşaq. Onları Murad mahnı adlarına gətirdi və çox orqanik səslənməyə başladı, oppalara. Biz həmişə demişik, deyək, gedək, op, bala, gedək, bala. Amma oppalara mahnısı nə nədir? Qadan alaram. Hə, Murad, qurban olun var idi, amma qadan alaram bilmirəm, məncə yox idi. Həyatdan götürmüş ifadələrdir. Dilimizdə varsa onu niyə mahniyə gətirməyək ki? Bunun söz var, baxır. Amma məncə, məsələn, bəlkə də mənim uğurlu tərəfimdir ki, mən biraz tamaşaçı ilə arada olan o divarı pərdəni götürdüm, onların dilində yazdım, onların dilində oxudular. Və bir də bizdə divan tənqidçisi deyək, klaviatura tənqidçisi mi deyək, yoxsa mikrofon tənqidçisi mi deyək, bu illər ərzində eşitmədiyin qalmadı yəqin ki. Təbii ki. İlk mahnılarımdan bəri, bu nədir, almalarınla yazıb, bu nədir, nə bilim, Ayqız Oyan filan, müqayisələr, tənqidlər, iradlar filanlar. Zamanla mən bir şey başa düşdüm ki, mənim Murad Sakitdəş, sənin ən yaxşı müğənnə olmaq iddian yoxdur, sənin ən yaxşı aparıcı olmaq iddian yoxdur, sənin ən yaxşı bəstəkar olmaq iddian yoxdur. Sən nəyə iddian var? Sənin özünü xoşbəxt eləmək iddian var. Və məni bu həyatda hansı fəaliyyət xoşbəxt edirsə, nə ilə məşğul olaraq gözlərim parıldayırsa, əllərim sulanırsa, həyat eşqi içimə dolursa, mən bu işlə məşğulam. Və nə xoş mənə ki, minlərlə insanın alqışında görürəm, yüzlərlə insanın rəqs etməyində görürəm, belə dəyərli insanların dəvətlərini də görürəm. Demək ki, o irad bildirənlər səhv idilər. Yəni, bu qədər insan yanlış ola bilməz. Mən o işdə düzəm ki, o iş məni xoşbəxt edir. Bir dəfə yaşayırıq. İstəyirsən balıqçılıqla məşğul ol, get tilov al, get balıqçılıqla məşğul ol. Yorulmuşsan ofis işindən, ən böyük arzun, misal üçün, fortepiano dərsləri idi, get o məşğələyə yazıl və öyrən o fortepiano da ifa etməyi. Səni xoşbəxt edən nədir, sən üzvü güldürən nədir, sən bugün işə getmək istəmirsən, sən görsən ki, yaxşı bir narın yağış yağır, çətirivi götürüb gəzmək istəyirsən, elə bunu. Çünki sabah hava belə olmayacaq, sabah yağış yağmaya da bilər. İnsanlar özlərini qəliblərə salırlar, bu olar, bu olmaz, bu nə deyər, o nə deyər, bunu edinmi, bunu etməyinmi, bu yaraşırmı, bu yaraşırmı, sən nə istəyirsən? Ey insan, sən nə istəyirsən, bir gün güzgünün qarşısında dayanıb bizim insanlar, xüsusən də bizim insanlar, mental baskının, müəyyən ailə baskılarının içində olan gənclər, qızlar, oğlanlar, bir gün aynanın qarşısında dayanıb, mən nə istəyirəm, sualı vermişsinizmi özünüzlə? Mənə gəl ki, mən bu mövzuda çox yaxşı nümunəyəm. Bizim insanlar həmişə hansısa qəlibləri, hansısa bir formuları hər zaman düşünür. Ona görə də o qəlibləri aşanları sevmirlər. Hə. Bəlkə də imkan versən, özü də mahnı yazar. Amma bugün sənə tənqid edir. Hə, normaldır. Onlara da başa düşürəm, amma ən doğrusunu özüm eləyirəm. Çünki mən xoşbəxtəm. Və bu, bütün iradların, bütün intriqaların, bütün o qalmaqalların tək cavabıdır. Amma sənə bəzən yəqin deyirlər də ki, musiqi təhsili almaq lazımdır bəstəkar olmaq üçün, oxumaq üçün vokal dərsinə getmək lazımdır. Heç düşündüm, mən bir ara bilirəm ki, sən vokal dərsləri alırdın, musiqi nəzəriyyəsi falan olmalıdır mı? İqtidai səviyyədə olubdur musiqi təhsilim, vokal dərsləri almışam. Çünki belə də dediklərim də tam küçədən gəlib nəyələ məşğul olmaq anlamına gəlməsin. Əlbəttə ki, mən məsləhətləşdiyim adamlar var, mənim öyrəndiyim məqamlar var, mən öz zəif tərəflərimi bilirəm. Amma ümumən o iradların əksəriyyəti başqa məqsəddən deyilir, Leyla. Ruhdan salmaq üçün. Hə, mən bundan danışıram. Çünki yaxşı tənqidçi zəng eləyər və deyər ki, bu belədir, bu elədir. Misal üçün, mən bir neçə mahnı yazandan sonra, bir 5-10-20 mahnı yazandan sonra Aygün Səmədzadə bir dəfə söylədi ki, sənin sevgililər mahnın çox uğurludur. Wow. Həqiqətən, wow-dur. Həqiqətən, wow-dur. Bunun özü məhər tənqid deyilmi? Ki, sənin buna dək etdiklərin mənə xitab eləməmişdir. Amma baxır, necə deyirsən o tənqidi? O, demədi indiklər pis idi. İddian nədir? O dedi ki, bu yaxşı idi, demədi indiki, indiyə qədər yazdıqlarını bəyan verdim. Demədi, amma onu artıq mən özüm içimdəki sənzadır. Adekvatlığına gəlmədi. O, mənim yanaşmamdır. Yəni ki,
Bunu belə edərlər də. Murad, aparıcı olanda sevmədiyin və ya hər hansı bir anlaşılmazlıq yaşanan ifaçıya qarşı o mikrofondan, o fürsətdən istifadə etmisənmi, kiminsə mahnısını verməmisənmi, kiminsə haqqında bir pis nitq demisənmi və yaxud onun bir sancımısanmı, olub mu belə şeylə? Məqamı gəlibsə, bəlkə də nəsə demişəm, olub, belə göndərmə olub. Amma məqsədi yönlü şəkildə olmur, hə ki, bugün efirə gedirəm ki, onu aşağılayım. Heç vaxt belə iddiam olmur. Söz gəlişi bəksən, situasiya yaranıb, amma öz verişimə qonaq gələn insanlar mənə yalnız və yalnız mədəni, mehriban rəftar görüblər. Bu belə də olmalıdır. Oxuyacaq, Murad, oxuyacaq. Bugünkü verilişə hazırlaşanda o qədər mövzular var idi ağlımdakı danışacağım, soruşacağım, bu sualı verəcəm. Amma kifayət qədər dolğun, çılğın
temperamentli, yəni başqa cür təsəvvür etmirdim. Danışdıq və bilirəm ki, hələ bir 3 bu veriliş qədər də söhbətim danışarım, sözüm qaldı. Danışarım, valla danışarım. Söhbətim sözüm qaldı. Bugünkü durumdan nələr etmək olar. Murad da özünü bir rahat hiss eləyərdi. O mühit onu sıxmazdı. Bəlkə daha çox imkanlar yaranardı. Bəlkə sənət dostlarımızı itirməyib, onların potensialını vaxtında üzə çıxarıb kömək edə bilərdik. Yaxşı ifaçıları itirə-itirə üzülməzdik. Bəlkə onlara vaxtında bir dəstək ola bilərdik. Mən Muradın bu yaxında gördüm nə qədər üzüldüyünü və nə qədər o itkini, itkiyə yandığını. Rəhimdən söhbət gedir əlbəttə. Məncə itirdik, səncə də çox yəqin itirdik, ki, itirdik. Bax, bu itkilər olmasın deyə çox dəyişməlidir industriya dediyimiz industriya o məsələ. İndustriya dəyişməlidir, sistemlər. Amma bu çox gəliz bir məsələdir. Ona qədər keçməli olduğumuz mərhələlər var. Razıyam, yəni ki, demək belə məqamlarda fərdlərin üzərinə düşür də məsuliyyət. Bəzən bu heç industriya problemi də deyil. Bəzən bu insanın şəxsi biganəliyidir. Özünüzü qoruyun. Özünüzü dəyərli bilin. Öz arzularınızı, öz məqsədinizi sizə müvəqqəti olaraq bəxş olunan bu saniyələrin qədrini bilin. Həyatınızı yandırmayın. Canınızı yandırmayın. Həyatda öyrənə-öyrənə gəlirik. Həmişə belə düşünmüsən, yoxsa indi artıq gəlmisən bu qənaətə? Böyük bir inkişaf keçmisən, yəni bir daxili inkişafdan söhbət gedir təbii ki. Keçə bilən insanlar xoşbəxtdir, elə insanlar da var ki, onlar elə qalır o uşaqlıq travmaları ilə və o uşaq düşüncəsi ilə, qəddar uşaq düşüncəsi ilə. Bu da olur, amma səndə görürəm ki, çox daxilən çox böyük bir təlim keçmisən, sanki özün-özünlə. Bəzən hardan gəlib, hara getdiyimizi düşünməyərək, yaşadığımız dönəmlər olub yəqin ki. Bəzi şeylər o qədər əhəmiyyətsizləşib ki, həyatda. Mən daha vacib, daha ali şeylər düşünməyə başlayıram. Mən ruhumu düşünməyə başlamışam. Mən təşəkkür etməyə başlamışam sidq ürəkdən. Bu hər zaman. Sən görürəmmi? Düzdür, mənfi 3-dən görürəm, amma buna da şükür edirəm. Mənfi 3 məsələsi və görmək məsələsi, hər şey çox nisbidir. Bax, 30 il ərzində biz görməmiz 100% olsaydı belə, sən məsələn Ağdamı görə bilməzdin. Bugün sən mənfi 3 ilə olsa belə Ağdamı görə bilərsən. Hə, şükür etmək lazımdır. Mənim əsl soyadım Şükürdür, bilirsiniz. Bəli. Murad Şükür Arifoğlu. Və mən bu həm təsadüf kimi gələ bilər, çünki babamızın və bir neçə babamın adı Şükür olubdur. Həm də hesab edirəm ki, o deyir, gəmini necə adlandırsan, yolunu da elə tutar. Və həyatda bilmirəm, mənim qədər şükranlı insan varmı, yoxsa yox. Yəni, belə şeyləri biraz daha çox düşünməyə başlamışam. Bəlkə deyəcəksiniz ki, Muradın başı qaçıb, amma... Yox, bu ifadə səni 19-20 yaşından təqib edir. Yer qayıqlarına uzaqlaşmışam. Yox, Murad, heç bir diaqnoz falan qoymaq niyyətində amma deyiləm. Amma yox, həmişə belə olmuşam. Bak, indi dedin, yadıma düşdü, yəni impulsiv olduğum üçün üzr istəyirəm. Mən uşaqlıqdan, saatlardan göylərə baxırdım. Verilişdən kənar. Ondan da qabaq. Bu, balaca uşaq idim. Bu, balaca uşaq idim, mən vaad eləyə bilər. Mən həyatda, uşaqlıqda, bizim uşaqlığımızda serial var idi, Secret Trafikanki. Orada bir dənə personaj vardı, Lunatik. Tony Lunatik deyirdilər. Mənə sinif yoldaşlarım Lunatik deyirdilər. Yəni, həmişə belə olmuşam. Bir dənə o məqama toxunaq, sinif yoldaşlarım Lunatik deyirdilər. Başqa hansı ayamaların olub, nədən çəkinməsə? Kök uşaq olmuşam. Və biraz da lunatik olmuşam o baxımdan. Hamıya bənzəmirdim, hamı kimi yaşamırdı. Nə bilim, evdəki bacılar Marcello Mastroianni, Sofi Loren'in filmlərinə baxırdılar. Nə bilim, Alain Delon fanatlarıydılar. Mən düşürdüm, həyətə uşaqlar hamı danışırdı. Əmrah, Mahsun Qırmızı Gül. Mən dedim, bəs Alain Delon'u tanıyırsınız. Hamı mənə belə baxırdı ki, başqa planetdə gələn kimdir? Həyat belə gətirib ki, tamam başqa bir mühitdə tərbiyə alırsan və çıxırsan həyata, məhlə dostların sənə tamam başqa cür tərbiyə verir. Və bu sintezləri, o rəngarəng həyatın içində böyümüşəm. Bax, bugün sənin topuş olduğuna görə, fərqli olduğuna görə, lunatik olduğuna görə fərqləndirən və buna görə müəyyən ayamalar qoşan dostlara, sinif yoldaşlarına nə demək istəyərdin? Məsələn, bir ismaracım varmı? Yox, heç düşünmürəm.
Bir salam göndər heç olmasa. Sinif yoldaşlarıma mən buradan böyük sevgilərimi göndərirəm. Amma o uşaqlıq deyirsə, uşaqlıq travmaları ki olur, bullying falan, məşhur cümlələr. Bütün uşaqlar kimi bizim də həyatımızda olub. Yəni bir əgər artıq çəkili uşaqsansə və mən dediyim mentallıqda böyüyürsənsə, təbii ki fərqli adam kimi sənə baxacaqlar. Bunun səbəbkarlarına deyəcək sözüm yoxdur, amma sinif yoldaşlarıma və müəllimlərimə buradan salamlarımı göndərirəm. Bax belə bugün biz Muradla danışdıq, söhbət etdik. Mən söhbətdən doymadım, çünki danışacaqlarımız hələ çox idi. Mən ifalardan doymadım, çünki hiss edirəm ki, Murad özü də daha çox oxuya bilərdi. Amma bugün ilk dəfə olduğu üçün biraz ehtiyatlı davrandı. Heç Bəhram Nəsibov ifa etmədim bugün bizim üçün. Qalsın növbəti görüşlərə. Aha, bax, burada artıq səbəb var ki, biz Muradla yenə görüşək. Murad, növbəti görüşdə səni fərqli repertuarından gözləyirəm. Tar, kaman, qarmon. İndi onu artıq sənin kreativinə saxlayıram. Leyla, sən yenə də məni yeni oyunlara salırsan. Mən artıq bunu sənin kreativinə saxlayıram. Bilirəm ki, boldu. Bilirəm ki, nəhayətsizdir. Canın sağlam olsun, ruhun hər zaman huzurlu olsun və səni xoşbəxt edən hər bir nəslinə həyatında var olsun. Övladların, ailən və dostların. Hamınıza bunları arzuluyorum. Teşekkür ederim əzizim. En değerli sizsiniz. En değerli insan, en değerli nesne ve mövzu sizin arzularınızdır. Ona göre de ben buradan başta əziz dostum Leyla olmaqla bütün insanlara tövsiyə də deyil, məsləhət də deyil. Ama sadece bir dənə cahil Muradın bu fikrinə fikir verin. Hayatta en vacib şey sizin arzulardır. Arzularınızdan muğayyət olun. Bax belə, başqa nə deyək? Murad oxusun, biz də sağollaşaq. Düzdür, biz bugün salamlaşmanı belə qeyri-adi etdik. Amma mənlə gəlir ki, sağollaşma üçün Murad hər şey çox gözəl dedi. Murad oxuyacaq və biz də sizə gözəl həyat arzuluyuruq. Ürəyinizi gözəl saxlayın, hər şey yaxşı olacaq. Sağ olun. Söyle, kara gecene, söyle, güneşin özüne.
çöker.